Abşeron rayonunda yanğın hadisəsi baş verib. Hadisə Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində qeydə alınıb. Bina 2C-nin mənzil 14-ündə yaşayan 1932-ci il təvəllüdlü Ələkbər Mehdiyev tüstüdən zəhərlənərək ölüb. İki nəfər yaşayırdılar, qızı işdə olurdu. Səhər saat 8-də işə gedir, axşam gəlir. Baba da evdə tək yaşayırdı. Elə bilin, səhiyyəti normaldir, özünü aparıb gətirə bilirdi. 32-ci il təvəllüdüydü. Mən gəldim ki, 4-ün yarısında üzrə qonşular hamısı buradadır. Qapını qırırlar, komandaturadan zəng eləyiblər, komandatura qapını qırır. Birinci aşağıki qonşu bilibdi, bu etajın aşağısındakı. Bu qonşuların heç hası hiss eləməyib, şaxta açıq olub, şaxtadan tüstü verib aşağı. O qonşu komandaturaya zəng eləyib, komandaturadan gəliblər. Kişi qapının ağzında yıxılmışdır, fəvqəladə qapıya çıxanda. Elə yəqin istəyib ki, qapıya açsa çıxa, yaşlı kişidir, yıxılıb elə orada da. Yəni, boğulub ölüb, yanmamışdı, tüstüdən boğulub ölmüşdü. Ev təmiz yanıb deyib ki. Bəs başqa evlərə ziyan deyib? Yox, xeyr, heç bir qonşu evlərə ziyan deyib. Bircə o evlərə? Bəli, biri öz evi yanıb, bir aşağıki evə tüstü verib.